Təhsil müəssisələrində məktəbə hazırlıq qruplarına sənəd qəbulu Gəncədə ilk dəfə bu tədris ilində elektron qaydada həyata keçirilir. Gəncə şəhər təhsil idarəsi ilə yanaşı şəhərin 10, 16, 25, 27 və 32 nömrəli məktəblərində qəbul mərkəzləri fəaliyyət göstərir. Yeni tədris ilində şəhər üzrə 46 orta ümumi təhsil məktəbindən 44-ündə məktəbə hazırlıq qrupu olacaq. 141 sinifdə məktəbə qədər yaşlı uşaqlara hazırlıq keçiriləcək. Məktəbə hazırlıq qruplarının yaradılmasına məqsəd 5 yaşlı uşaqların psixoloji dayanıqlığını artırmaq, əhatə olunduqları aləmə və təhsil mühitinə uyğunlaşdırmaq, onların ünsiyyət və birgə fəaliyyət bacarıqlarına yiyələnməsini təmin eləməkdir. Valideyn eyni zamanda özünün mobil telefonu və ya kompüter vasitəsilə məktəbə qəbul edua saytına girib, şəxsiyyət vəsiqəsinin PIN kodunu yazaraq, valideynin və şagirdin şəxsiyyət vəsiqəsinin PIN kodunu vasitəsilə qeydiyyatdan keçə bilər. Tam azaddır. Qeydiyyatdan keçən zaman artıq hansı məktəbi seçirsə, səhifədə açılır. İstənilən məktəbi, istənilən sinifi, müəllimi seçə bilir. Sahəm 4 nömrəli məktəbdir. Uşağım da rus bölümünə ora yazdırmışam sənədində nə lazımdır, heç bir problem olmadan, heç bir sənəd problemi olmadan sənədimi də məktəbə vermişəm. İndi gəlmişəm, belə bir qərar çıxıb ki, elektron variant. Biz sənədimizi vermişik, bizim uşaq da oktyabrın birindən hazırlığa getsin.